ağır her gün sizinle. Şok kalmadan maraklı konaklar, her sözümüz tam samimi olan. Dünya deve diyecek öz sözüm, koşul bize ve şahit olursun. Her ekspresif burada sesler tam samimidir. Bizim sohbetler tam samimi. Peri peri peri, köyüme bed nezeri. Peri peri peri, köyüme bed nezeri. Ey peri peri peri, köyüme bed nezeri. Gel çıkak sahile, şehri dey xəcəri. Peri peri peri, köyüme bed nezeri. Gel çıkak sahile, şehri dey xəcəri. İlahi arzuma bir gün yeterem mi? Kuşdayı öterem mi? Gülüteyi biterem mi? İlahi arzuma bir gün yeterem mi? Canım canımı yüzer, gözüm seni gezer. Canım canımı yüzer, gözüm seni gezer. Peri peri peri, görme beden ezerim. Gel çıkak sahile, şehri dey xəcəri. Peri peri peri, görme beden ezerim. Gel çıkak sahile, şehri dey xəcəri. Gülüter üzer mi? Sen isilen aşık ödügesin sever mi? Baban eşit özer mi? Gülüter üzer mi? Sen isilen aşık ödügesin sever mi? Sensiz ömür heder, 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 heder. Sensiz ömür heder, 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 heder. Peri peri peri, görme beden ezerim. Gel çıkak sahile, şehri dey xəcərim. Peri peri peri, görme beden ezerim. Gel çıkak sahile, şehri dey xəcərim. Neyse sana xəter, bil həyatım itər. Min gözəl içində, gönlüm səni seçər. Neyse sana xəter, bil həyatım itər. Min gözəl içində, gönlüm səni seçər. Peri peri peri, görmə bədən əzəri. Gəl çıxan sahilə, şehri dey xəcəri. Peri peri peri, görmə bədən əzəri. Gel çıkak sahile, şehri dey xəcəri. Peri peri peri, görme beden əzəri. Gel çıkak sahile, şehri dey xəcəri. Peri peri peri, görme beden əzəri. Gel çıkak sahile, şehri dey xəcəri.
Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Xoş gördük hər birinizi. Bəli, Dünya Televiziyasının efirində tam səmimi vaxtında vədəsində yenə evlərinizdə qonaqdır. Həm də çox gözəl qonaqlarımız var. Bilirsiniz ki, həftəmizi başlayandan maraqlı insanlarla bir araya gətirirəm sizi. Elə özümün də darıxdığım, düşünürəm ki, sizlərin də darıxdığı insanlarla bir arada olmaq elə sizli bizli hər birimizə xoşdur. Qonaqlarımı təqdim etməmişdən öncə təşəkkürlərim var. Təşəkkürlərimi edim. Əvvəla təşəkkürüm geyimimə görə Zozan kişi geyimlərinə təşəkkürümü bildirirəm. Mərkəz bazarın yaxınlığında Zozan kişi geyimlərindən hal-hazırda yaz, yay kolleksiyasından almaq istəyənlər buyursunlar 050 051 302 17 17 əlaqə telefonlarıdır. Təşəkkürlərim Hüseyn bəyə də. Və saç düzümümə görə art studiyada çalışan usta Miriyə təşəkkür edəcəm. Əli qolu var olsun. O da Mas Hazır, Qurtuluş 93 yaşayış kompleksində art studiyada fəaliyyət göstərir. Getmək istəyənlər, bəyənənlər müraciət edə bilərlər. SMS nömrələrimizi görürsünüz. Bizi axtaranlar, arayanlar aşağıda görəcəksiniz bu dəqiqə nömrələrimizi təqdim edəcəklər. O nömrələrlə bizimlə əlaqə saxlayın. Mən istəyirəm qonaqlarımız artıq biri özünü öz ifası ilə təqdim elədi. İllərin ifaçısı da, illərin sənətkarı da, belə deyim də, mahnılarını gənclərimiz də çox istəyirlər, orta yaş nümayəndələrindən olan insanlarımız da çox istəyirlər. Çünki heç kimin efirə çıxa bilmədiyi bir devirlərdən, heç kəsin səsini eşitdirə bilmədiyi bir zamanda, vaxtda bu insanın ifaları, Rövşən bəlkə də yadına gəlməz, valideynlərinin daha çox yadı, dedilər o dəqiqə ki, dedilər. İsrail müəllimin o, nə bilim, bütün qızların adına mahnıları var, ondan əlavə ana ürəyi, səbət məsələsi, qoyur, yəni o zamanların təlab uyğun nəğmələr idi. İsrail Məmmədov buradadır, yanımdadır və o cümlədən bizim, mən artıq ikinci dəfədir proqramımızda görüşdürürəm sizinlə. İki qat dünya, iki qat Avropa çempionu, Azərbaycan rekordçusu, dəfələrlə Azərbaycan çempionatlarında qalib olan Azərbaycanın söhbət o qol gücündən gedir. Azərbaycanın ən güclü insanların iştirak etdiyi Strongman çempionatının iştirakçısıdır. Strongman, yəni güclü, bəli, Strongman deməli çempionatının iştirakçısı Rövşən Xəlilov. Xoş gəlmişsiniz. Kamran bizim fotoqrafımızdır. Onu da buradan salamlayıram. Buyurun, tamaşaçılarımızı bir salamlayın. Bütün bizi izləyənlərə salamlayıram, dostlarımı salamlayıram, tanışlarımı, hər kəs salamlayıram. Bütün idmançılarımızı. Bütün idmançıları. Elə mənim dostum bura gətirdi, İlyas, onu buradan salamlayıram. Mingəçevirdən Elxanı salamlayıram. Hal-hazırda bizə baxır. Baxırlar. Valideynlərimi salamlayıram. İzləyirsən proqramımızı? Bəli, bəli. İslam əmin, necəsiniz? Yaxşı, mən də qoy salamlayım tamaşaçılarımızı. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Hər birinizi salamlayıram. Söz yoxu, Dünya TV, bütün dünya baxır. Xoş istirahat arzu edirəm bu xoş gündə. Samir, səni salamlayıram. Çox sağ ol, qardaşımız, idmançı Rövşən qardaşımız. Azərbaycanlı fəxri salamlayıram. Çox xoş gördük. Təşəkkürlər. Mənim üçün çox xoşdur sizdən bir arada olmaq. Sizin üçün necədir? Əgər ürəkdən ürəyə nə qədər yollar var, biz neçə gün bundan öncə Rövşəndən deyəsən danışmışdı. Mən xəbər tutdum ki, Rövşən Mingəçevirdə yaşayır. Mingəçevir də bizim Azərbaycanımızın üçüncü şəhəridir. Dördüncü böyük şəhəridir. Bakı, Gəncə, Sumqayıt, Mingəçevir. Və Sumqayıtla eyni vaxtlarda yaranmış bir şəhərdir. İkisi də sənaye şəhəridir. Hələ Sovetlər Birliyində Mingəçevir sərgə səhmanına görə, təmizliyinə görə yəni dünyada məşhur idi. O 15 ölkə arasında turistlərin ən çox gəldi. Bəli, turistlərin həm ən çox gəldi, həm də
yəni diqqət mərkəzindədir. Çox təmiz bir şəhər idi. Təmiz şəhər kimi. İndi bilmirəm o təmizlik qalır. Daha da gözəlləşir. Daha da gözəlləşir. Nə gözəl. Mən oldum yaxınlarda Mingəçevirdə gəldim, çəkilişlərimiz oldu. Mingəçevirlə bağlı bir proqram elədik. Orda Amma çox təəssüf ki, gəzə bilmədik. Çünki hava çox soyuq idi. Bundan əlavə biz gec çatdıq, hesabladığımız saatdan gec çatdıq ona görə. İsa, mən buradasın, yoxsa rayondasın? Sabah artıq qızır, gedirsiniz? Bu yox, hələ buradayam. Bir aydan sonra. Bir aydan sonra gedəcəyəm. Üç ay rayonda. Ən yaxşı vaxtdır. Ən yaxşı vaxtdır. Səni də orada gözləyirlər. Üç ildir məni gözləyirlər orada. Valla, qardaşımız Əzizə salam göndərirəm. Və dedi ki, zəng bildi ki, mən verilişdəyəm. Dedi ki, bəs mənim adımdan Sandra salamını getirərsən. Getirdim sənə onun salamını və gözləyir. Sağ olsun. Təşəkkür edirik. Mən ümumiyyətlə, cənubları çox istəyirəm. O qədər qonaqpərvər, o qədər istiqanlı. Mən dəfələrlə olmuşam orada, həm məclislərdə, həm çəkilişlərdə. O ölkənin insanlar, bölgənin insanları, yəni həm belə deyək, Güney Azərbaycanımıza yaxındırlar, başqa ölkəyə yaxındırlar. Təbiətinin isti olduğu kimi, bura Azərbaycan, Hindistan deyirlər də, təbiətin isti olduğu kimi insanları da çox istidir, çox istiqanlıdırlar. Mən buradan Cənub bölgəsindən bizi izləyən bütün izləyicilərimizi salamlayıram. Rövşən, nə yeniliklərin var, nə nailiyyətlərin var? 2018 başlayan kimi yenidən Azərbaycan çempionu oldum. Yarışlara hazırlaşırıq. Harada keçirildi yarış? Azərbaycanda, Bakıda keçirildi. Bakıda? Azərbaycan çempionatından sonra indi hal-hazırda bizim yarışımız olacaq. Ulu öndərimiz Heydər Əliyevin anım gününə həsr olunmuş yarışımız olacaq. Beynəlxalq turnirdir, digər dövlət, 12 dövlət gələcək inşallah. Yəni hal-hazırda ora hazırlaşıram. Yəni, yaxşı bir nəticə rekord eləmək istəyirəm, inşallah qismət olsa. Bir də ki, 13 may Strogman yarışı olacaq. Azərbaycan ən güclü insanların olduğu bir yarışdır ki, bu yarışda artıq maşın qaldırmaqdır. Yox, bax, mən biraz orada çaşdım. Azərbaycanın ən güclü, yoxsa ən güclü idmançılarının? Yox, Azərbaycan ən güclü insanlar olur orada. Burada elə ki, artıq sənin fiziki göstəricindən əlavə, gücündən əlavə sənin idmançı olmaya da bilərsən. Dözümlüyün, bəli, dözümlüyün iradə olmalıdır. Burada maşın qaldırmaqdır. Yəni bir sözlə pəhlivan idmanıdır. Burada ağır kisələri özünüzü yaxşı aparın. Ağır kisələri özünüzü yaxşı aparın. Operator özünə, Nərman özünə yaxşı aparmır. Aha, ağır kisələri. Ağır kisələri estafet, yəni sürətli qaçışdan hündür bir yerə aparıb qoymaqdır. Yəni bir sözlə, burada gücdən əlavə sənin dözümlüyün olmalıdır, iradən olmalıdır, sürətin olmalıdır. İnşallah qalib olarsın İnşallah. Orada. İnşallah. Təxmini hədəfin nədir? Nə maşın qaldırmaq istəyirsən yoxsa? Maşın qaldıracaq. Hələ ki, ən böyük budur. Maşın arxasını qaldıra bilirik mi? Tək başına bunu eləməlisən. Məşq edirsən? Eləyirik. Məşqlər necə gedir? Bir də ki, mənim çəkimə görə, 80 kiloya görə, 250 kiloq təkərdir, onu fırlatmalıyıq. Yəni, tək başına. Ən tez eləyən, ən çox eləyən o qalib olacaq. Aha. Bu yeman növrədə mən televiziyada baxmışam, xaricdə. Azərbaycan artıq bu yarandı. Elə buradan Federasiya rəhbərliyini, Bəxtiyar müəllimi, Namiq müəllimi salamlayıram. Biz də salamlayıram. Qaldıra bilərsiniz Sıray müəllim? Yox, mənim sənətimi deyir ki, qaldırsınız, mənim sənətimi oxumaq. Oxumaqdır. Rövşən, kamaz qaldıracaq, nə qaldıracaqsan? Maşın olacaq. Hansı bir maşın olacaq da? Hansı bir maşın olacaq? Amma indi məşqləri demə, qoy sir qalsın. Deyərsən ki, filan maşını, məsəl üçün, qaldırmaq məşq edirəm. Yarışda o maşından olmaz, bəlkə bəxtıxı da o maşından oldu. O sənə üçün daha asan olur. Bilinmir hansı maşın olacaq, amma o maşına görə biz ağır təqiqə məşqləri, yəni deyirdik, yerdən qaldırma hərəkətdə, ştankla o məşqini eləyirik. İnşallah maşını yoxlayacaq ayın 13 mayda. 13 mayda. Hazır olun, əziz tamaşaçılarımız. 13 mayda görək Rövşən. İnşallah. İnşallah ki, burada da bir nailiyyət əldə eləyərsən. O münasibətlə də burada bir gözəl bir süfrə açıb qonaqlıq eləyərik. İnşallah. İslam müəllim, ötən verilişimizdən sonra yeni mahnılar yazdırdı. Bəli, yeni mahnılar yazmışam. İndi bu verilişdə də birini oxuyaram. Yeni bir mahnıdır. Bugün yepyeni bir mahnı. Hə, bəli, yepyeni. Mən doğrudan təşəkkür edirəm sənət dostlarımıza. Bax, bir neçəsi var ki, Əflatun Qubadov yeni mahnı yazdıran kimi
bizim proqramımızda təqdim edir tamaşaçılara. Deyir Samir, mənim üçün çox düşərlidir. Hmm. Belə deyir. Ondan sonra bir sıra müğənnilərimiz var. Bax, elə siz də yeni mahnılarınızı, o ekskluzivləri bizim proqramımızda edirsiniz. Buna görə bu Samir Dünya TV indi söz yox. Yəni bu biz burdayıq deyənə, biz bu haqqda, yəni Dünya TV haqqında bir yaxşı xoş sözlər deyək, yəni ki televiziyaya görə yox. Çünki bu kanal mənə doğma bir kanaldır. Bəli, mən bir fakt deyim ki, bir qonşu kanalda mən çəkilmişdim və dostlarıma, Rusiyada yaşayan dostlarıma zəng elədim ki, təxmini bildim hansıdır. Bəli. Yox, o sən dediyin yox, o bir başqa. Hə, bu da bir başqa verilişdir. Nəyisə zəng elədim ki, istəsəniz baxa bilərsiniz vaxtınız olsa. Hansı kanaldır? Dedim falan kanal. Dedi ki, yox, bizdə göstərmir. Dünya TV olsaydı, dedim, hə, Dünya TV-də sıra oxuyaram, dedim, hə, Dünya TV-yə biz baxırıq. Amma o kanala baxmır, çox maraqlıdır. Belədir də, Dünya TV-yə, çünki dünya boyda ürək var. Mən buradan Rusiya Federasiyasında, Orta Asiyada, məhçən Avropa ölkələrində, harada ki, bizi Azərbaycanlarımız, soydaşlarımız izləyirlərsə, mən buradan onları xüsusən salamlayıram. Çünki daha çox Orta Asiyadan, ondan sonra Rusiya Federasiyasında olan bizim soydaşlarımız bizim məhz bu tam səmimi layihəsinə biganə qalmırlar. Onlar aram sıram olsa belə dəvətlər edirlər. Mən buradan demirəm, artıq bir neçə dəvətlərimiz var. Günlərimiz də artıq rəsmiləşib, təsdiqlənib. Biz yenə də Rusiya Federasiyasında inşallah ki, gözəl proqramlar çəkib sizə təqdim edəcəyik. Bu, yəni, həmişə gedirəm. Bölgələrimizə, başqa xarici ölkələrə bu tamaşaçılarımızın arasında olmaq mənim üçün çox xoşdur. Yaxından görmək istəyirəm onları, yaxından dinləmək istəyirəm, yaxından işləmək istəyirəm. Düşünürəm onlar da bu arzuladılar. Samir, mən də salamlayıram. Rusiya yaşayan bütün vətəndaşlarımızı, dostlarımızı, qardaşlarımı salamlayıram. Mənim öz doğma qardaşım elə Moskvada yaşayır. Salamlayıram Rasim qardaşımı. Bu da oxuyan da deyəsən. Yox, o bir başqa qardaşım, yəni məndən kiçikdir onlar. O oxuyur, o günləri elə Dünya TV-də verilişdə olur. Verilişdə olur, başqa kanallarda olur. İnşallah bu kanalda da gələcək, inşallah. İnşallah. Salamlayıram Rusiyada yaşayan qardaşlarımı, dostlarımızı. O cümlədən sənin də mənim də dostum Sarvan qardaşımızı salamlayıram. Sarvan heç də, Sarvan da yorğanın üzünə İsrail müəllimin şəklini çəkdirib. Döşəyinə, yastığına, evdə nimçələrə, hətta darvazasına, o dəmir darvaza ki var, ora İsrail müəllimin şəklini vurdurub bir izləyicimiz. Samarada yaşayır. Bu əsr hansı bölgəmizdən? Hə, yardımdan da. İndi o deyəcək ki, Samir qardaşımız dedi ki, yorğan döşəyə, döşəyə olmaz. Çünki mən şəkildim. Valla, mənə dedi, yastıq mənə deyəsən göndərmişdir. Yastıq olmaz yox, niyə? Yastığı da eləyib. Ondan sonra... Hə? Ola bilər bəzək üçün. İndi o sizi çox istədiyindən onun üstünə yəqin yatmaz. Yəni İsrail müəllimin sənətinin vurğunudur bu insan. Məsəl üçün mən görmüşdüm, burada Sarvan. Sonra mən bir başqa izləyici də görmüşdüm. Biz Qazaxıstanda çəkilişlərdə idik. Qazaxıstanda Şimkentdə biz keçən illər çəkilişdə olduq. Orada da bir Gülə xanım var idi. Onu indi şov biznesini çox tanıyır. O xanım da sağlığına qismət çox imkanlı bir xanımdır. Orada iş adamıdır. İş adamıdır Qazaxıstanda. Əslən bizim Borçalı mahalından Gülə xanım. Bizi izləyirsə çox darıxmışam Gülə xanım sizin üçün. Yadıma düşdü. Deməli, biz Gülə xanımın evində qalası olduq, Rövşən. Birinci mərtəbə, ikinci mərtəbə, isə üçüncü mərtəbədə evində, yoxsa dördüncü mərtəbədə bir otağı bəzətdirib, bax, əz tamaşaçılar, gözümdən gördüyümü danışıram. Bir otağı bəzətdirib, ancaq Aşıq Zülfiyənin şəkilləri, yastıqların üstünə Zülfiyənin şəkili, xalçada Zülfiyəni toxutdurub, nimçə, boş qal, ay Allah, bu qadın Zülfiyəni nə qədər çox sevir. Ölür Zülfiyə xanımdan ötürünür. Yəni, Gülə xanım iş insanıdır, mən buradan salamlayıram. Demək istəyirəm ki, belə bir fanatlıq eləyənlər var. Mən özüm də, yəni, rəhmətli Hüseyin Əliyəni fanat olmuşam. Doğrudan? Onun bütün şəkilləri bizim evdə hələ də var, yəni. Yığırdın, saxlayırdın. Görürsən, bu gözəl ekran. Saçımı onun kimi kəstirirdim. Geyimi ona oxşadırdım. Boğazımda sepi hıdı yazdırmışdı. Mən Allah rəhmət eləsin. Belə şeylər olur. Belə fanatlıq edənlər olur. Allah hamısına can sağlığı versin. Niyə də olmasın? Yaxşı insanlara nümunə götürmək, yaxşı insana bənzəmək elə yaxşıların əməlidir, yaxşıların işidir.
İsmail müəllim, yenə mən sizdən ifa təqdim edirəm. Amma bir məsələ var. Bizim burada fotoqrafımız var. Kamran proqramımız boyunca foto şəkillər çəkir. İndi saytda da o şəkillərimiz olacaq. Mən onun əl işlərinə siz baxanda görəcəksiniz ki, bu fotoqraf nələrə... Çək də bizim şəkilimizi. İstəyir, mən baxın ora. Super fotoqrafda. Kamranla ailə qurmaq, əlaqə saxlamaq istəyirsinizsə, gözəl tədbirlərdə, fotosesiyalar, toylarda, məsələn, insan var, bax, məktəblər indi birazdan bağlanacaq, övladlarını üçün elə məktəbli bir fotosesiyası istəyirsinizsə, Kamranın əlaqə telefonu budur. 055-291-0125 055-291-0125 əlaqə telefonudur Kamranın. Deməli, bizə hal-hazırda Türkiyədən də izləyən insanlar var. Deməli, mən buradan salamlayıram Bəsirə xanımın. Bəsirə xanım, xoş gördük sizi. Həyat yoldaşı Nizami müəllimlə bu dəqiqə bizə baxırlar, bizi izləyirlər. Elnur Tümenlən bizə yazır, salamlayır. Elnur, təşəkkür edirik sənə izlədiyinə görə. Sonra belə, sonrasını sonra deyərəm. Amma indi istəyirəm ki, İsrail müəllimdən bir ifa alsın. Sən hamıdan qəşəksən, dur oyna yarım oyna.
Təşəkkürlər. İsrail Məmmədov əlaqə telefonunu da təqdim edir də Orxan. Tamam. Biz reklamlara ayrılacağıq. Əslində sponsorlarımızın vaxtı zamanıdır. Ona görə mən istəyirəm ki, siz məni bir neçə saniyəlik üzrlü sayasız. Mən sponsorlarımız haqqında sizə məlumat verəm. Demək, danışmaq istəyirəm. Əziz tamaşaçılarımız, ilk olaraq NS təmizlik dünyasından telefon nömrəsində görürsünüz. NS təmizlik dünyası Azərbaycanda ən ucuz qiymətə, amma ən yüksək xidmət görsədən bir təmizlik şirkətidir. Məsəl üçün, bax, hörmətli xanımlarımız, evinizdə divan kreslolarınız çirklənibsə, siz bir mənalı olaraq NS təmizlik dünyası ilə əlaqə saxlayırsınız. Divan kreslolarının təmizlənməsi, bundan əlavə, xalçalar, palazlar, pərdələr, tüllər, evdə nə təmizlənmək lazımdırsa, siz NS-lə əlaqə saxlayın. Divan kreslonu Rövşən gəlib evin içində cəmi cümlətanı 50 manata təmizləyirlər. 15 dəqiqə ərzində divanınızı elə təmizləyirlər ki, elə bil bu dəqiqə mebel mağazasından almışsınız. O cümlədən xalçalar, pərdələr, yəni super bir vəziyyətdə sizə təqdim edirlər. Peşman olmayacaqsınız, nömrələrin yazın telefonlarınıza. Danışmaq istəyirəm sizə proqramımızın əlbəttə ki döyünən ürəklərindən baş sponsorları bilirsiniz, patrontumları, o cümlədən Qarabağ Cehizlikdir. Qarabağ Cehizlikdən başlayım. Qarabağ Cehizlik deməli Bərdə Tərtər yolunun üstündə oradan Ağdamada yol gedir, bilirsiniz də bir Qarabağ Cehizlik var. Evə nə lazımdırsa təsəvvür edin ki, Rövşən, inşallah ailə quranda nişanlıva deyərsən getsin oradan alışveriş eləsin. Mən yenə deyirəm, təkrarçılıq olmasın. Biz orada çəkilişdə olanda bir xanım özünə cehiz alırdı. Kamazı gətirib dayandırıb mağazanın qabağında. Kamazın üstündən karopkalar göyə dəyirdi. Day nələr almışdı nələr? Xalça, pərdə, qab, qazan, toz soran, day nələr də nələr? Ev üçün nə lazımdı hər şey? Axırda gəldim, soruşdum ki, nə qədər ödəyiblər bunlar? Bura dedilər 1700 manat. Yəni, şoqdan orada müdiriyyətin üzünə baxa-baxa qaldım ki, bu qədər ucuzdur sizdə. Təsəvvür edin ki, çay dəsti, yemək dəsti, hamısı bir yerdə 170 manat, 200 manat təsəvvür və gətirmədiyin qiymətlərdir. Görəndə belə qalırsan, vau, bu qiymətə, yəni, bax, o cürdür. Əlaqə saxlayın, telefon nömrələrini aşağıda görürsünüz. Və mən patronla danışmaq istəyirəm. Patron bilirsiniz ki, harada varsa orada dad var, ləzzət var. Patronun 4D tumları dəniz duzu ilə qovrulubdur. Çıxdayanlar, dadanlar patronun tumlarından ayrıla bilmirlər. Patron hər bir evin sevimlisidir. Uşaqdan böyüyə. Bilirsiniz ki, günə baxan tumları Y vitaminindən zəngindir. Mədə bağırsaq xəstəliklərinə kömək edir, görmə qabiliyyətini yaxşılaşdırır, zeyni inkişaf elətdirir. Günə baxan tumu alanda, indi günə baxan tumu çırtlamayan, almayan yoxdur. Markete gedəndə hamı birinci gedir patronun yanına. Patrona siz bir addım gəlirsiniz, patron sizə 11 addım yaxın gəlir. Hədiyələri nə qədər? Bununla əlavə patronun çərəzləri Y5-dir. Çırtlayandan sonra deyirsən, sənə 5, ay patron, nə yaxşı ki varsan. Suxarikləri, məktəbli kökələri, çipslar, nə ürəyiniz istəyirsə patron məhsullarındadır. Patrona doğrudan, buradan təşəkkürlər. Elə hər kəsin adına təşəkkür edirəm ki, 4D tumlarına görə xüsusi təşəkkürlər. Proqramımızın baş sponsorudur. Və danışmaq istəyirəm sizə. Silk plasterdan maya aboylarıdır. Silk plaster bilirsiniz ki, tərkibi 99% barama ipəyinin lifi və kleydən ibarətdir. Sadəcə su ilə qarışdırırıq, o qarışdırdığımız məhlulu rahat vururuq divara. Divarda, əgər divarın bax bu künçləri ki var, qaralma, göyərmə, nəmişlik, aboyun qopbağı, dağılmağı, bu məsələlər sizi narahat edirsə evdə, siz bax bu maya aboylarından alın. Bir paçka 4 kvadrat yarım divarı görür, 4 kvadrat yarım divarı görürsə 10 manatdan bir paçka başlayır. Buyurun, alın. Təşəkkürlər. Və danışmaq istəyirəm Avesto qrupdan, qoz ağaclarından. Əziz tamaşaçılarımız, ilin 4 fəslində əkilən qozlar. Mən doğrudan da bu qozları uşaqdan böyüyə məsləhət görürəm. Alın əkin həyətinizdə, yiyin. Almalar belə-belə.
Qozlar, Rövşən, belə-belə. İki ildən sonra həqiqətən də Azərbaycanda olan qozlardan deyil. Baxın, bu ilin 4 fəslində əkir. Bunlar studiyada bu vəziyyətdədirlərsə, klokun içində görürsüz. Bax, bu qaydada, görürsünüz, burada yarpaqlayıb. Bu qaydada aparırsınız, əkirsiniz həyətinizdə. Doğrudan bu qozlardan istəyirəm ki, hamı datsın. Bu qozları mən... Nəinki qozları, almaları da, badamları da hər kəsə məsləhət görürəm. Hündürlüyü, uzunluğu Rövşən, təsəvvür eləyirsən, bax bu qozların hündürlüyü metrə yarımdır, amma üstündə belə-belə qozlar olur. Onu əzmək olmaz, bilin. Onu yavaşca beləyirsən, ta durub sındırarsınız, nə inəyəsiniz, onda yaman günə qoyarsınız, onu əzlər. Əzməyin. Yəni, yavaşca beləyirsiniz, hazırdır. Buyurun, əkin ikildən sonra 30-35 kilo qoz yeyin. Alma yeyin, badam yeyin. Təşəkkürlər. Danışmaq istəyirəm sizə Milano Hospitaldan, ölkəmizin ən öndə olan klinikalarındandır Milano Hospital. 7 mərtəbədən ibarət, Avropa standartlarına uyğun şəkildə sizin xidmətinizə dayanan bir klinikadır Milano Hospitalı. Yerli həkim mütəxəssislərlə yanaşı, xarici ölkələrdən dəvətli həkimlər də sizi Milanoda gözləyir. Onurğa xəstəliyindən əziyyət çəkənlər, qulağımda, başımda səs küy var deyənlər, xışıltı, nə bilim, bax belə insanlar, onlar bilsinlər ki, bunun müalicəsi yalnız Milanadadır. Cinsi infeksiyon xəstəlikləri, cinsi zəiflikdən əziyyət çəkənlər, sonsuzluqdan əziyyət çəkənlər Milanoya buyursunlar, adlarınız anonim saxlanılacaq. Təşəkkürlər Milanoya. Və danışmaq istəyirəm sizə Marbuk şirkətinin Azərbaycana gətirdiyi, bəli, Flizlin divar kağızlarından. Möcüzəvi divar kağızları Almaniyanın ən məşhur divar kağızı istehsal edən şirkətlərin təqdim etdiyi məhsuldur. Ucuz, qiymətləri hər kəsin cibinə, büdcəsinə uyğun, Flizlin divar kağızlarından alırsınız və bizdən razı qalırsınız. Əziz tamaşaçılar, Alman mallarına bilirsiniz, heç bir şərh yoxdur. Çünki bu mallar Almaniyadan Azərbaycana gətirilirsə, Bakı şəhərində 5 ünvanda, Sumqayıtda və Xırdalanda növbəti ünvanları sizin qulluğunuzdadır. Hər evə lazım ola biləcək divar kağızları bir ünvanda Marbuk mağazalar şəbəkəsindədir. Danışmaq istəyirəm sizə eliksir losyonlarından. Müşfiq, zəhmət olmasa məhsulumuzu gətirin mənə. Deməli, eliksir losyonları kimin saçı tökülür? İnanın səmimiyyətimə, Nüşabə Ələsgərli mənə dünənlərə SMS yazıb ki, verilişə gəlməmişdən qabaq. İnanın səmiyyətimə, Samir, mən 20 ədəd sifariş vermək istəyirəm, nömrəni göndərin. Mən dünən çaşmışam, nömrəni göndərməmişəm, amma bugün nömrəni Nüşabə xanıma göndərəcəm. Baxırsa, izləyirsə, bu aşağıda göstərilən nömrədir. Bax, Manaf Ağayev dedi, gəlib burada, əgər mənim saçımın tükünün tökülməyə dayanmasa, efirdən deyəcəm, mən də razılaşdım. Mən bir dəfə istifadə elədim, bir dəfəyə effektin görsədir. Saçı tökülən insanlar başından. Yəni, bax, keçəllər belə istifadə eləsələr, bu qaydada yaxırıq saçın dibinə, gördünüz? Bax, belə-belə saçın dibinə masaj eləyirik. Tutaq ki, bugün saat 8-də başımızı yuyub, nəm halda bunu yaxmışıqsa, bir də səhərsi gün saat 8-də başımızı yuyuruq, yenə nəm halda bunu saçımıza çəkirik. Bir ədədi 29 manatdır, ikisinin üçünü alana biri də hədiyədir. Eliksir losyonları möcüzədir. Tərkibi müxəyyən, darçın, sarı köy, zəncəfil, at şabalıtı, zambax, yəni tam təbiidir, tam təbii qoxusu elə artıq tərkibindən xəbər verir. Reklamlar defilimizdə, reklamlardan sonra davam edəcək. Doğma kanaldan ayrılmayın, bizə gedib, görək orada çayımız hazırdır, yoxsa yox, boğazım qurudur. Reklamlar. Oh,
Tamam, teşekkürler Orhan. Ve SMS'larımız, biz artık çay sivresindeyik. Güzel, belə deyək ki, bir çay sivresi hazırlamışıq. Necədir, çay sivremiz qonaqlarımıza yaraşır. Müşrik, bir təqdim edək, çay sivremizi görək qonaqlarımızın adına yaraşır, yoxsa yox. Murtay, nə olmalıdır bundan artıq? Hə? Bundan artıq day, nə olmalıdır? Bəyəndi çay sivremizi. Bu tort nə edirsən deyər? Hə, tort nə edirsən deyər? Yaxşı. Sizin ama torttan kəsəm yiyəm. Rövşənə həkim deyib ki, sən tort yemə. Mən bilirəm. Ona... İrmançılar ümumiyyətlə az şirin, az şirin şeydən. Yeməyəsən bundan? Onu görüb yeməmək bir günahlar. Hə. Həkimin məndən əlaqə saxladı sənə. Dedi ki, Rövşən bəy bilməz, orada şirin şey yiyər, o pəhrizlədir. Xanır, mən istəyirsən, adını da yazdırdım burada, daha... Sonra dedim ki, problem yaranar. S hərfini kim yer, A hərfini kim yer, nə bilim. S hərfi, şu S hərfini yemək olar, o S hərfi, o S hərfini yemək üçün. İslam əmim, çox qoymuram, kökələrsən. Yox, ümumiyyətlə, mən şirniyyatdan uzaqam. Yox, bunu yeməlisən. Sağ ol, sağ ol. Bu baxçada olur, müəllimə. Yeyin mənim şopbana baxım. Hə, görsən, Rövşən. Sən ürəyə baxı, tortu nətər böldümsə. Buyur. Elə uşaqlar da saxlayır uşaqlara. Onlar yiyə bilmirlər. Onlar olmaz. Bunlar ancaq uzaqdan baxırlar, doyurlar. Ay Rövşən. Ay qardaş, ay bizim idmançımız. Mən bu İnstagram məsələsini danış görüm. Sən nə qədər profillərin var burada? Bax, hamısını özün açmışsan bu İnstagramları. Mənim bir dənə profilim var. Yəni, sən bunu işlədir. Bu da Rövşən.Xəlilov. Amma... Bəs bu İnstagramdakılar kimdir? Saxta profillərdir. Saxta profillərdir. Onunla bundan yazışırlar. Kimisə sevməyən insanlar da, yəni nəsə. Sevən yox ha, sevməyən. Sevməyən. Sevən adam elə işlər eləmir. Sevməyənlər eləyir, amma... Biri var, indi düz deyil, biz ulduz deyilik, müğənni deyilik, amma istərsən... Sən də öz sahəndə ulduzsan. Fan yaza bilər, məsəlçün ki, yəni fanat kimi, yəni çox istəyən bir insan kimi. Amma götürürlər, sənin adından başqasına yazırlar. Bu düzgün məsələ deyil. Sənin şəkili paylaşırlar başqa məqsədlərindən, düz gəlmir. Özlərində adam bilmir axı, kimlə yazışırlar. Elədir. Nə o yazışdığı SMS-lərin məğzi nədir, mahiyyəti nədir, adam bilmir axı. Məsələn, mən bir dəfə dedim efirdə, öz avtomobilimdə yol gəlirdim. Bizim aktyorumuz o Kevin Məcid, indi başqa televiziyada da aparıcıdır. Məcid mənə yəbə ki, qaqa, niyə çıxdın şeydən, Facebookdan? Dür, mənim üç ömrüdə Facebookum olmayıb. Deyə, bəs bəyəxtanı mənlə yazışan kimdir? Mən ondan sonra ayıldım ki, və elə yazışıb, sonra mən Məcidin baxdım feysində ki, görür mənim adımdan nə yazıb və elə yazıb ki, Məcidi inandırıb ki, mənəm o. Başa düşdüyün, Məcid şübhələnməyib ki, bu mən deyiləm. Yəni, belə insanlar var. Mənim adımdan da çox yazıb. Həm Facebookda, həm də ki, Instagramda. Amma Instagramda olan yaxşı mənada. Mən İsrail Məmmədov, mən şəklimi də qoyur İsrail Məmmədov. İsrail Məmmədov. Amma mənim özümdə isə İsrail Məmmədov. İsrail. İsrail Məmmədov, altdan xəl. Bu şəxsən mənə aiddir. İsrail Məmmədov, altdan xəl. O mənə aiddir. Rövşən, səndə nədir Instagramı? Rövşən, yəni Rövşən.Xəlilov. Rövşən.Xəlilov. Oradan yaza bilərsiniz, hal-hazırda fikirləriniz maraqlıdır. Bizim də səhifəmiz Samir Bayramlı DTV-dir. Yəni, o, belə deyək də, hər kəsin bildiyi səhifədir. Həm də o, bizim şəxsən proqramlarımızın, mənimki proqramım, Nəğməni Dünya, Tam Səminin səhifələridir. Şəkili paylaşmışam, Ağdamdan, döyüş bölgəsindən salam göndərirlər elə. Bu yaxınlarda da Ağdamdan gəldik. İsrail müəllim, sizə sualım olacaq, amma Rövşən, bu İnstagramda qardaş, bu idmançılar, hamısı soyunub şəkil çəkdirirlər. Yarı çılpaq. Bax, təsəvvür edin ki, yarı çılpaq, bura qədər. Yəni, anlaya bilmirəm ki, bu çılpaq şəkilləri nə məqsədlə eləyirlər? Özlərinə tamaşaçı yığırlar, yoxsa nə yığırlar? İdman növü var, bodybuilding, fitness. Yəni, biri var profesional şəkildə, yəni sırf əziyyət çəkir. Dünyanın ən gözəl nimətlərindən istifadə eləmirlər, yemirlər, əziyyət çəkirlər, gözəl bədən yaradırlar. Bunun idman növü var. Bu yarış səhnəsi onu tələb edir ki, bədəni göstərməlisən. Amma bir də var ki,
idman eləyən, yəni soyunmağı əlbəttə düz gəlmir. Yəni biri var idmançı professional, bu sənin işindir. Bir də var ki, idman eləyir. Ona idmançı demir. Çıplaq şəkilləri ilə fotosessiya eləyirlər. Və onun öz bədənini göstərir. Yəni orada qəbahət bir şey yoxdur əslində. Bədənini göstərmək nə dərəcədə? Yəni o onun idmanıdır. Biri var professional idmançı, professional idmançı bodybuilding. Bədən göstərmək üzrə bir idman növü var. Bəli, bodybuilding. Bodybuilding fitness. Elə bir idman növü var. Dünyada ən məşhur idman növüdür. Yaxşı, burasını başa düşdük. Bəs bu bir tərəfi nədir? İndi hamı deyir ki, mən müəlliməm, trenerəm. Bəli, o artıq bir problemə çevrilibdir. Bu yəqin kimi görürsüz, trenerəm. Hamı deyir, mən trenerəm. Bəli. Trenerəm, məşqçiyəm. Öz sənətini atıb, biri var svarşik, biri var materialist, nə bilim, maşın ustası gəlir, olur trener. Yəni məşqçi də? Məşqçi. Trener deyirəm ki... Səbəb də odur ki... Bu tamaşaçılarımız daha hamı trener deyə müraciət edir. Trener deyirəm ki, həm tamaşaçılarımız bilsinlər ki, söhbət həmən o zallarda güya sizi arıqladır, nə bilim, kökəldir. Onlar heç özləri bilmirlər ki, nə inirlər, çoxsu. Bəli, heç sağlam qidalanmadan xəbəri olmayan, ümumiyyətlə yarış səhnəsi görməyən, öz bədənində dəyişiklik edə bilməyən insanlar gəlir, olur, trenerə, mən məşqçiyəm, mən beləyəm, eləyəm, düz gəlmir. Sənin yarışın yoxdur, sənin özünün bir uğrun yoxdur. Sən kimsən ki, sən deyirsən, mən məşqçiyəm. Özün-özünü yetişdir, ondan sonra kimsə yetişdirərsən. Sən hal-hazırda məşq keçirsən? Bəli, hal-hazırda məşq də keçirəm, məşq də eləyirəm. Məşq də keçirsən? Amma mən, yəni, hər bir profesional idmançının özünün məşqçisi olmalıdır. Yəni, mənim də məşqimə nəzarət eləyən var. Kimdə o nəzarət eləyən? Samir Məmmədov, Dünya Avropa çempionudur. Vüsal Mərdanov, Dünya Avropa çempionudur. Bizim yığma komandan baş məşqçi Şəmsi Bayramov. Yəni, bu insanlar sırf nəzarət eləyir. Biri var mənim şəxsi məşqçiyim, Samir Məmmədov. Biri var ki, həmişə yanımda olan, mənə dəstək olan idmançı var ki, var ki, Vüsaldır, Namiqdir, İlyasdır. Yəni, bunlar həmişə bir yerdə məşq edirik. Elxandır. Bunlarla bir yerdə məşq edirik. Bir də var ki, bizim yığma komandan baş məşqçisi. Yəni, hamımızın da müəllimi, müəllimlərimizin də müəllimi Şəmsi Bayramovdur. Salamlayırıq buradan Şəmsi Bayramova. İsrail müəllim, istəyirik ki, Rövşənlə mən istəyirəm bunu. Əlbəttə ki, tamaşaçılarımız üçün istəyirik. Bir siz nə istəyirik? Nə istəyirik, Rövşən? Gözəl bir mahnı. Məncə də. Bax, bu məqamda yeri var. Gözəl bir mahnı. İsrail Məmmədov sevərlər üçün. Buyurun, yan alın studiyamıza. Sizdən bir gözəl ifa təqdim edək. Əziz tamaşaçılarımız. Ardınca da birbaşa reklamlara ayrılacaq. Daha sonra bizdə olsun gözünüz. Çünki burada Rövşənlə bağlı bugün burada bir şok açıqlama olacaq. Şok açıqlama olacaq. Diqqətiniz bizdə olsun. Ayrı salırsam dünya.
Teşekkürler, teşekkür edirik. Devam edirik, əziz tamaşaçılarımız. Rövşən Xəlilov bizim hürmətli idmançımız buradadır. Və İsrail Məmmədov sevilən nəğməli qonağımız studiyamızda və çay sifirəsi ətrafında söhbətləşirik. Rövşən, deməli, bəyək deyirəm, biraz səni belə gərgin saxlamaq istədim. Bizə əməkdaşlarımıza zəng olub. Bir xanım zəng vurub ki, mən... O saxta profillərin birini açan mənəm Instagramda Rövşənin adına. Əvvəllər bizim münasibətlərimiz olub onunla. Bir sevgi yaşamışıq, da belə deyil. İndi ayrılmışıq, belə açmışam. Qəsdən açmışam, deyir onun adına. Yalan məsələdir. Çünki mənim həyatımda bir dəfə sevgi olub, o insan da eləməz. O zəng eləyən kimsə gəlgin ki, onu o məni sevir deyənə ola bilər o açıb. Amma yəni, mən onu sevməmişim, mümkün deyil. Sevməmişim. Mən sevdiyim xanım eləməz o şey. O şey eləməz. Amma hal-hazırda subaysan da, hə? Bəli, bəli. Tamam. Ummanın haqqında bir kəlmə demək istəyirəm. Buyur, dinəm. Ummanı dünya adlanır. Ummanı demək olar ki, çoxdan ki bir mahnıdır, yəni 35 ildən də çoxdur. 35 ildən də çoxdur. Əvvəllər biz oxumuşuq toylarda, indi özümüz oxuyuruq. Amma çadırlara indi mən müraciət elədim o mahnıya. O mahnıya təzə aranjiman, təzə belə musiqi ilə onu oxudum ki, yəni ki, bir yenilik olsun. Təzə bir mahnı. Super. Nə iş görürsünüzsə görün, İsrail müəllim. Həmişə biz sizin yanınızdayıq. Sizi çox istəyirik və uğurlarınızda da həqiqi mənada sevinənlərdən, o birincilərdən biri də mənəm. Yəni, bunu bilmiş olasınız. Rövşən, üzün qızardı, niyə? Durdu, nə qızarmaqdır? Yanaqları belə bir qərib oldu, elə? Bax, o bir yanaq. Yox, özü elədir, yox. Elə mi? Yox, qızardı nəsə belə. Qəribə yanaqlarına qırmızı gəldi. Məndə normal həmişə olur. Nəsə fikirləşəndə, nəsə stresləzə də olur. Adam var əsəbləşəndə olur, qızarır. Adam var kefi kök olanda, məsəl üçün yanaq qızarır. Sizlə bir yerdəyəmsə kefim kökdür. Kökdür? Bəs salam. Onda arada çay iç. Çox utancaq, çox mərifətli bir oğlandır. Allah saxlasın. Toyunda gedəcəksən? İnşallah, qədər davətləsən. Mamaya da salam deyərsən. Hə, anası izləyir məni. Nə də adı? Xatirə xanım. Bir idmançımız vardı, onu da anasının adı xatirə edir. Deyəsən, Zöhrab. Xatirə, xatirə. Yaxşı mahnı. Xatirə xanım salamlayırıq, bütün qızların adına mahnı var. Bəşən, bir övladsan evdə. Qardaşım var. İki qardaşsız. O da idmanla məşğuldur. İdmançı deyil. O deyir ki, hər evdə bir nəfər bəsdir. Bəli, bir peşədən evdə bir nəfər bəsdir. Yoxsa İsrail müəllim kimi qardaş da oxuyur. Oxumasın. İstəyirəm ki, təkcə İsrail müəllim oxusun. Bir evdən bir müğənnə olar da, bu yaxşıdır. Bir evdən bir idmançı olar. Bir dənə olanda da, o elə bir dənədir.
Yoxsa hamı oxuyur, hamı nə bilim deyir, mən idmançıyam. Rövşən, bir də diqqətimi nə çəkir? Məsələn, qoluma baxıram, mənə xətirmə deyək, durun, gör neyinsən, kəmran, fotoqrafımız. Xahiş edirəm, dur onu. Burada özümü görsət ki, kəmran, istəmirsən, hazırsan. Həlbizim çəkir, 10 sinəm qolun qılçasını qırasam. Rövşən, bak, qolum belə görürəm, o dərmanlardan, nə bilim, nələ, adlarını çəkmirəm də. Onların hiçbirindən istifadə eləmirsən də, yəqinə. Ümumiyyətlə, dərman deyəndə, vitamin deyəndə, sən başa düşə bilərlər. Biz istifadə edirik, zorlar. Kimyəvi zorlar? Amin turşular, xeyr, təbii ki, təbii. Təbii. Adlarını çəkmirəm. Yəni, qaldı ki, qolun yekələməkdir, bədənin yekələməkdir, bu illərin əziyyəti var burada. Yəni, bir aylıq, iki aylıq idman. Məsələn, bir aydan sonra mən istəyirəm elə olum, ola bilmərəm. Yox. Kimyəvi qatqılarla olmaq olar, amma 5-6 aydan 1 il. Amma yəni, sırf gözəl professiyaların bir-birinə uyğunluq, əzərlərinin bir-birini tamamlamağı üçün illər lazımdır. İllər lazımdır buna, illər. Yəni, mən 7 yaşından idmandayam. 2009-dan isə sırf bu sahədəyəm, yəni sırf ağırlıq qaldırma fitness sahəsindəyəm, yəni illərin əziyyəti var. Bu əziyyəti də qiymətləndirmək lazımdır, dəyərləndirmək lazımdır bizim bu günlərə Azərbaycan idmanına, ölkə rəhbərliyimizin, o cümlədən onun xanımının, ölkəmizin birinci xanımının çox böyük dəstəyi var. Bugün Azərbaycan idmançıları dünya arenasında öz sözlərini deyirlər. Azərbaycanımızın bayrağını başqa-başqa ölkələrdə dalğalandırırlar. Yəni, bir ölkə idmanı ilə, musiqisi ilə tanınır. Hər zaman bu belə olubdur. İnşallah ki, hələ neçə-neçə idmançılarımız yenə də dünya belə deyək də, arenalarında bizim bayrağımızı dalğalandıracaqlar. Bütün idmançılar cənab prezidentimizə səs verdi. Bəli. O diqqətin, o isti münasibətin, o qayğının nəticəsidir. Hər birimiz prezidentimizin ətrafında birləşmişik, onu sevirik, onun quruculuğunu, onun dəstəkləyirik. Xüsusilə də idmançılarımızdakı, maşallah, bugün elə məhz bu səbəbdən nə qədər Azərbaycanda idmançılarımız özlərini yaxşı mənada görsədirlər və tanıyırıq, tanıda bilirlər özlərini. Bu şərait doğrudan yaradılıb onlar üçün. İcra mənim, yenə sizdən bir nəğmə eşidək, olarmı? Olar, olmaz. Gözəl bir nəğmə son zamanlar... Yox, indi istəyirəm olsun, axırda bir də görsən çatmırıq Orxan, ona görə mahnını indi istəyirəm. Buyurun. İndi oxuyun. Bəli, indi oxuyun. Çünki axıra çatmayacaq. Mənə söylüyürlər, reklamlarımız da var. Allah Allah Allah, nə gözəldir maşallah. Allah Allah Allah, Allah Allah Allah, nə gözəldir maşallah. Üzəriyi yandırın, nəzər dəyməz inşallah. Üzəriyi yandırın, nəzər dəyməz inşallah. Qəşəydir, ətirli bir çiçəydir. Bu qız nə qəşəydir, ətirli bir çiçəydir. Belə gözəl görmədim, sanki o bir mələkdir. Belə gözəl görmədim, sanki o bir mələkdir. Allah Allah Allah, Allah Allah Allah, nə gözəldir maşallah. Allah Allah Allah, Allah Allah Allah, nə gözəldir maşallah. Üzəriyi yandırın, nəzər dəyməz inşallah. Üzəriyi yandırın, nəzər dəyməz inşallah. Qız nə bəladır, ağlım başımdan aldım.
Özümdə bilmədən məni kəməndə saldı. Özümdə bilmədən məni kəməndə saldı. Allah Allah Allah. Allah Allah Allah. Nə gözəldir maşallah. Allah Allah Allah. Allah Allah Allah. Nə gözəldir maşallah. Üzəriyi yandırın nəzər dəyməz inşallah. Üzəriyi yandırın nəzər dəyməz inşallah. Allah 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 nə gözəldir maşallah üzəriyi yandırın nəzər dəyməz inşallah üzəriyi yandırın nəzər dəyməz inşallah Maşallah Allah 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 nə gözəldir maşallah üzəriyi yandırın nəzər dəyməz inşallah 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 İsrail Məmmədov İsrail mənim gəl nə eləşin qurdutma istəyirsən Aha. İsrail müəllim, nə qədər insanlar mənə təşəkkür edirlər ki, nə yaxşı İsrail müəllim çağırmışsan, ay Samir. Biz onu çox istəyirik. Sağ olsun. Hamısı mənə yazıblar ki, Samir, nə yaxşı İsrail Məmmədovu proqrama dəvət eləmişsən. Və Instagram dostlarımız, Samir Bayramlı DTV bizim səhifəmizdir. Oradan bizi arayanlar, axtaranlar, bizə yazmaq istəyənlər, yəni proqramımıza... Bax, o Instagram səhifəmiz vasitəsilə səslərini, sözlərini çatdıra bilərlər. Vaxtımız, reklamlara hələ 5 dəqiqə var axı ayrılmağımıza. Demək, belə, Instagram dostlarımız, Instagrama gəlin, Instagrama girin. Girməmişsinizsə, bax, bu dəqiqə girin. Samir Bayramlı DTV indi bir neçə saniyədən sonra onlayn olacaq. Amma reklamlarımızın vaxtıdır, Rövşən. İstəyirəm ki, sponsorlarımızdan sizi daha yaxından tanış edeyim, İsrail müəllim. Bax, evinizdə divan kreslonuz çirklənsə, bir mənalı olaraq zəvrursuz eniz təmizlik dünyasına. Gəlirlər 15-20 dəqiqə ərzində maksimum divan kreslovuzu elə təmizləyirlər ki, elə bil bu dəqiqə mebel mağazasından almışsan. Neçiyə? 50 manata. Xalçanı, palazı, pərdələri, bax, elə təmizləyirlər, elə yuyurlar, elə gətirib sizə təhvil verirlər ki, elə bil ki, bu dəqiqə hansısa mağazadan alıb gətirib evə sərmisən və yaxud pərdələri asmısan. Eniz Təmizlik Dünyası Azərbaycanda ən ucuz, amma ən yüksək xidmət görsədən bir təmizlik şirkətidir. Əlaqələrinizi saxlayın və onların xidmətlərindən razı qalın. Artıq yaydır, yazdır, ona görə də evinizdə təmizliyə başlamağın vaxtı və dəsidir. Mən danışmaq istəyirəm, baş sponsorlarımız bilirsiniz ki, Patron Günəbaxan tumlarıdır, o cümlədən Qarabağ cəhizlik aləmidir. Danışmaq istəyirəm sizə Qarabağ cəhizlik aləmindən. Bilirsiniz ki, Bərdə Tərtər yolunun üstündə, o Poladlı kənd ayrıcında Qarabağ cəhizlik var. Nə istəyirsən, nə bilim, bir qat, iki qat, üç qat ucuzdur, ucuz.
Çay dəsti, yemək dəsti hamısı bir yerdə 200 manata, 170 manata. Toz soranlar, elə lüsturlar var orada, elə çırçıraqlar var ki, onları şəhərdə odu qiymətinədir. Amma getdim orada gördüm, əlim ağzımda qaldı ki, vau, qiymətlər nə ucuzuymuş. İynədən sapa qədər, təsəvvür edin ki, xalça, palas, pərdə, qab, qazanlar, servizlər, bir xanıma evdə işlədə biləcəyi nə varsa, hər şey oradadır. Buyurun, əlaqə saxlayın. Təşəkkürlər. Patron günə baxan tumlarından danışmaq istəyirəm. Tərtərdə yetişdirilir bu patron günə baxan tumları. Mən bu günlər günə baxan tumları çoxdur, amma heç kəs patronun yerini verə bilməz. Patronun dəniz duzunda qovrulmuş 4 dələri var. 4 dələri. Adam çırtdadıqca çırtdamaq istəyir. Bir paçkanı boşaldırsan, öbürsünə keçirsən. Bir dəfə çırtdadınsa, olursan patronun xəstəsi, fanatı, 4 dənin fanatı. O qədər gözəldir, ekoloji cəhətdən təmiz, Avropa standartlarına uyğun qablaşdırılmalar da gəlir süfrəmizə. Patronun Y5-di tumları, ən iri tumlardır belə-belə. Sonra patronun nəyi yoxdur ki, suxarikləri var, qarğıdalı çubuqları var, ondan sonra məktəbli kökələri var, artdanmış tumları var, kərəzləri var, qovrulmuş fındığı, fıstığı, daim, ağzım sulandır. Patrona təşəkkürlər və danışmaq istəyirəm sizə Milana Hospitaldan. Milana Hospitalda bütün növ xəstəliklərinizi müayinə və müalicə etdirə bilərsiniz. Milana harada varsa, orada sağlamlıq var. Milana'da ambulator müayinə üçün gedə bilərsiniz. Fizioterapiya var Milana'da, cərrahiyyə şöbəsi var, diagnostik mərkəz var. Ən düzgün laborator müayinələr məhz Milana Hospitaldadır. Başqa xarici ölkələrə üst tutmağa gərək yoxdur. Onurğa xəstəliyindən əziyyət çəkənlər, qulağımda səs var, küy var deyən insanlar var ki, başımda səs var. Bax, onlar bilsinlər ki, bunun müalicəsi Milano Hospitaldadır. 15 ildən, 14 ildən sonra övladı olmayan insanlara övlad nəsib eləyir bu klinika. Təsəvvür edirsiniz bu nə deməkdir? Çünki burada düzgün müayinə və müalicə var. Təşəkkürlər Milaniya. Mən Avesta qrupun təqdim etdiyi bu qoz ağaclarından danışmaq istəyirəm. Alma, badam, fıstıq, gilaz. 10 ədəd ağac 139 manata üstündə ikisi də hədiyə verilir. Bu ağaclar Amerika Birləşmiş Ştatlarından Azərbaycana gətirilir. Və xatırladım ki, əziz tamaşaçılarımız, ilin 4 fəslində əkilə bilir bu ağaclar. İlin 4 fəslində bu ağacları, buyurun, sifariş verin. Studiyada, hələ bunlar studiya şəraitində bu hoqqanı çıxardıblar. Klokun içində dayanmırlar. Deşib kloku çıxıblar çölə. Görün, indi bunlar bağda, baxçada nə oyun çıxardırlar. Nə cür yarpaqlayırlar, nə cür çiçəkləyir, nə cür bar verir. Buyurun, alın, əkin quruma ehtimalı sıfırdır və bütün bölgələrdə də bunu əkmək, becərmək mümkündür. Təşəkkürlər. Danışmaq istəyirəm sizə. Deməli, silik plasterdan maya aboylarıdır. Silik plaster, bilirsiniz, nəmişliyə, rütubətə yox deyir. Silik plasterin maya divar aboyları, yəni tərkibi 99% barama ipəyinin lifi və kleydən ibarətdir. Sadəcə siz bunu su ilə qarışdırırsınız, rahat vurursunuz divara. Kimin evi nəm çəkirsə, kimin evi rütubətlidirsə, kimin divarlarında qaralmalar, göyərmələr, hətta kağız aboylar divarda qalmırsa, onlar bilsinlər ki, bu problemi ancaq silik plasterindən aradan qaldırmaq olar. Təşəkkürlər. Və bizim divar kağızlarımız da var. Bu Marbuk'dur. Marbuk bir dünya markasıdır deyərdim ki, Marbuk Bakıda 5, Sumqayıtda və Xırdalanda daxil olmaqla 7 ünvanda sizin xidmətinizdədir. Almaniyanın ən möhtəşəm divar kağız istehsalçıları ilə müqavilələri var. Marbuk'da hər evə lazım ola biləcək divar kağızlar var. Təsəvvür edin ki, orada, nə bilim, nə qədər deyim orada divar kağızı var? Milyon az olar. Təsəvvür edirsiniz orada kataloqların sayından. Elə bil, dövlət kitabxanasıdır. Yəni, ora girdim, tapmadım, məsələsi yoxdur. Ora getdin, sən mütləq oradan nəsə alıb, əli dolu gəlməlisən. Qiymətlər də sərfəlidir. İslam müəllimin arada belə zarafatlar olur. İki daşın arasında Instagrama girib. Və danışım sizə eliksir lasyonlarından. Bundan sizə də lazımdır, İslam müəllim. Hədiyəlidir, hə, bu? Yox, bu hədiyə deyil. Bu bir dənə də burada.
Biri 29 manatdır. Üçünü alana, biri de hədiyyədir. Eliksir losyonları. Saçın tökülməsinin qarşısını alır, başda tüklənmə yaradır. Tərkibi tam orqanik, müxəng, darçın, zəncəfil, sarı kök, istiot, at şabalıdı, zambaq. Yəni faydalı, belə deyək də, içində bitkilərin tərkibi var. Bu qaydada saçın dibinə yaxırıq, saçı nəm elədikdən sonra, yəni saçı yuduqdan sonra. Qalır bir gün saçınızda, sabah bir də eyni saatda bunu təkrarlayırsınız. Bir dəfiyə saçınızın tökülməsinin qarşısını elə alır ki, amma dayandırmayın. Mən, məsəl üçün, bir gün istifadə eləmişəm, hələ vaxtım olmayıb istifadə eləməyə. Yəni, bir dəfədən sonra saçımı tökülməyə dayandı. Başımı salonda yuyanda, baxırdım ki, görüm, bir dənə tük düşəcək. Bir dənə də olsun tük düşmədi yerə saçımdan. Bu, bilirsiniz nə deməkdir, samaşaçılarımız? Möcüzədir, ayrı öşəm, möcüzə. Biz gedirik reklamlara. Reklamlardan qayıdacaq. Elə qaldığımız yerdən də proqramımızı davam elətdirəcəyik. Diqqətiniz Doğma kanalda, Söhbət Dünya TV-də. Allah Allah Allah, Allah Allah Allah, nə gözəldir maşallah. Allah Allah Allah, Allah Allah Allah, nə gözəldir maşallah. Allah Allah Allah, Allah Allah Allah, nə gözəldir maşallah. Allah Allah Allah, Allah Allah Allah, nə gözəldir maşallah. Üzəriyi yandırın, nəzər dəyməz inşallah. Yandırın nəzər dəyməz inşallah. Davam edirik, hörmətli Instagram dostlarımız, davam edirik və izləyən bizi izləyicilərimiz. Rövşən zəhmət olmasa oradan çıxar. Tamam. İnstagram dostlarımız, buradan salamlayırıq hər birinizi. Mən İnstagramın üstünə qayıtmaq istəyirəm. Çoxlu SMS-lər var, çoxlu yazanlar var. Hal-hazırda bizi doğrudan bizə nə qədər SMS-lər gəlir? Mən buradan Arif müəllimi salamlayıram. Onlar... Yaxşı oldu, yaxşı oldu, yaxşı oldu. Deməli, Ocaq restoranından əziz tamaşaçılarımız gələn həftə bizə bir neçə restoranlar oldu ki, ötən proqramlarımızda burada süfrə açdılar. Hazır gözəl naz nimətlər göndərirlər. Gələn həftə mən elə bax, Arif müəllim bilirəm ki, bizi izləyir. Ocaq restoranından da bura gözəl təamlar gələcək. Gözəl təamlar gələcək və mən o yeməkləri burada, o süfrəni burada məhz Arif müəllimin adına açacağım. O süfrəni məhz Arif müəllimin adına inşallah ki, açacağım. Amma hörmətli tamaşaçılarımız, biz bu dəqiqədə İnstagramda onlayınıq. Bir izləyicimiz var, Samir bəy, çox sevirik sizi. Deməli, bir Xədicə anamız var. Səhv eləmirəmsə, bizim proqramımızın bir azarkeşidir, yataq xəstəsidir. Allah ona şəfa versin, əvvəla buradan söyləyim. Allah ona şəfa versin. Uzun ömürlər versin, amma sağlıqlı ömür versin Allah Teala bizim o anamıza. Mənə yazır ki, İsrail müəllimi dəhşətli dərəcədə çox istəyir. Sənan Hüseynov. Deməli, Sənan Hüseynov bizim rejissorumuz da. Sənin klipini çəkiblər onlar. Qaşı qara qara qız. Ha, çəkəcək. Çəkəcək? Çəkəcək, yəni. Çəkəcək. Sənan da salamlayır sizi. Sağ olsun, sağ olsun. Hansı mahniyə klip çəkdirmək istəyirsiniz? Təzə bir mahnı indi hazırlaşır. Məsəl üçün, hansıdır? Dur, təzədir, adını demirəm. Adını demir. Yaxşı deməyin. İsrail müəllim telefon nömrəsini də təqdim etmişik də efirdən. Tamaşaçılarımız bilirlər, görürlər. Sağ ol, Orxan, sən. Doğrudan da yaxşı oğlan oxşuyursan. Yaxşı oğlan oxşuyursan, ay Orxan. İsrail müəllim, bizim fotoqrafımız Kəmrana mən təşəkkür edirəm. Kəmranın telefonunu söylüyüm buradan. Kəmran,
fotoqraf, fotosessiyalar elətdirmək istəsəniz, övladlarınızın xeyir işində, elə artıq yaz yaydı, mən bilirəm ki, fotosessiyalar başlayacaq. Kəmran bəy ilə ailə qurum əlaqə saxlamaq istəyirsinizsə, 055-lə 291-01-25 nömrəsi ilə əlaqə saxlayın. 055-lə 291-01-25. İnstagramı da var, Kəmran Namazov. Kəmran Namazov, altdan xət, fotoqraf. Təşəkkür edirik, ya Kəmran sənə, əlin qolun var olsun. Sən istedadlı bir insansan. Rusiyadan bizə Tümendən 98-37 salamlar göndərir. İsrail müəllim, bir ayağımız Rusiyadadır. Nə yaxşı oralara tez-tez gedirsiniz? Toylara yoxsa? Toylara gedirəm, dəvət edirlər, toylara gedirəm. Toylarınız yaman çox da. Şükür Allah. Heç düşməmişəm səndən toya. İnşallah düşərik, problem yox. Həqiqətən, düşməmişik səndən. Bir dəvət edirəm. Mən çox maraqlıdır ki, görüm İsrail müəllim necə toy idarə edir. Eşitmişəm ki, dəhşət toy idarə edirsən. Şükür Allah. Həqiqətən bunu eşitmişəm, amma İndi eşitmək başqa, görmək də başqa da. Rövşən açandı toyun, vaxtdan yazaq. Diqqət, diqqət. Bizim idmançı Rövşənin toyunun vaxtı açıqlandı. Mayın. Elə bir sən deməyəcəm. Mayın. Yox, mənə tanıyanə bilə ki, yəni. Nə var ki, niyə demirsən, niyə gizlədirsən? Yox, da olsa bilərim. Bir dəqiq tarixi açıqlayacaq. Mayın. 20 neçəsidir, demirəm. Onu özündən soruşarsınız. Mayın 20 neçəsi. Burada nə var ki? Hamımız gəlib iştirak edəcəyik sənin toyunda. Əgər elə bir şey olsa, birinci səhərini aparcılığa sən gələcəksin. May ayında da inşallah subaylığın daşını atır bir dəfəlik. Gələn yəni. Şeydə atacaq. Mingəçevirdəki hansıdır, Kürdür? Kür də var, Sadiq də var. Həm rəngisdə, çoxdur. Çayla? Yox, hə, Kürcə, elə bir istəyir deyirsən. Mayın 26-da oruçluqdur, ya istəyiniz. Düz deyir, özə oruçluq başlayır. Demək, 26-sı demədim ben. Siz özünüzü niyə yandırırsınız? Yekinlaşırıq. Nə qədər qalıb vaxtımıza. Rövşən, inşallah sənin toyunda, may ayında Mingəçevirdə görüşürük. İsrail müəllim, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Rövşən, sənə təşəkkür edirəm. Əlbəttə ki, təşəkkür edirəm fotoqrafımız Kəmrana. Təşəkkür edəcəm operatorumuz Müşfiqlə, təbii ki. Adı yüzünden çıktı. Yok, o kişinin adı neydi? Ha, teşekkür ederim. Müşfiqlə Nadirə. Nərman da gəlir arada kömək edir bizə, sağ olsun. Və pultda da bizim Orxanımız var idi, əli qollar olsun. Saç düzümümə görə təşəkkürüm olacaq. Usta Mirimizə. Geyinmə görə də təşəkkürüm olacaq Zozana. Sabahlarım eyni saatda, eyni vaxtda yenə də tam səmimi evinizdə, ailənizdə qonaqdır. Bizə yaxşı baxın. Hələlik.